Belarus lideri Aleksandr Lukashenko, NATO'nun Ukrayna'ya daxil olduğu təqdirdə nüvə silahından istifadə olunacağını və 3-cü dünya müharibəsinin başlayacağını iddia edib. Publika az xəbər verir ki, o bu barədə Rusiyanın dövlət televiziyası Rusiya kanalına açıqlama verib. Lukashenko Ukraynadan gələ biləcək təhdidlərə qarşı lazımi tədbirləri gördüklərini, Belarus-Ukrayna sərhədinə mina və əsgər yerləşdirdiklərini qeyd edib. Lider NATO'nun Ukrayna'ya qoşun yeritmə ehtimalını dəyərləndirib. Stat. Əgər onlar, qərblilər, NATO əskərlərini göndərsələr, 3-cü dünya müharibəsi başlayacaq. Çünki bu halda həm taktiki, həm də strateji nüvə silahlarından istifadə olunacaq. Dəhşətli reaksiya veriləcək. O, vəziyyətin gərginləşməsini istəmədiklərini vurğulayıb. Stat. NATO ilə müharibə istəmirik. Ancaq bunu etsələr, başqa seçimimiz olmayacaq. Bizim yalnız bir xəttimiz var. O da dövlət sərhədidir. Onlar sərhədə basan kimi cavab olacaq. Statın sonu. Rusiya və Ukraynanın sülh danışıqlarına yenidən başlamalı olduğunu vurğulayan Lukashenko, danışıqların 2022-ci ilin martında İstanbul'da hazırlanan razılaşma əsasında aparılabileceğini bildirib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.